bir görüntünü nəzərinizə çatdıracam indi. Təxminən 9-10 yaşlarında olan uşaq dağılan binaların fonunda yellənəcəydə yellənir. Ukraynada Rusiya sülhünün ağır mənzərəsi, Rusiyanın dırnaqarası sülhünün ağır mənzərəsi adlandırılan görüntüləri məhz Ukraynanın daxili işlər nazirinin müşaviri Anton Gereshchenko paylaşıb. Bəlkə də bu uşağın mənzili dağıdılmış binada olub, amma o ruhdan düşmür çünki Uşaqlarımızın qələbəyə inamı ən güclü silahdır diye o bildirib. Ümumiyyətlə çox dəhşətli görüntülərdir. Dağılan bir mənzərə, dağılan bir bina, bir yaşayış məskəni və o binanın qarşısında yelləncəydə yellənən bir uşaq